Cabail Qəbələni qəbul edir. Maç başlandı. Hər iki komandaya uğurlar arzulayaraq. Bir daha qeyd edək ki, bu görüş başa çatan kimi Baksel Arenada Neftçi-Sumqayıt oyunu olacaq. Təmkin Xəlilzadə topladı. Mərkəz xətti artıq keçdilər irəliyə uzun bir ötürmə. Rauf Əliyev topladı. Rauf Əliyev amma burada çox gözəl imkanı əldən buraxdı Rauf. İsmət Alıyev, Cavid Hüseynov, Steven Monroz. Yeri gəlmişkən deyilənə görə qış fasiləsindən sonra Monroz Neftçiyə keçə bilər. Bu barədə bir qədər sonra qapıya zərbə, amma qapçı Emil Balayev hər şeyi görürdü. Top bir xeyli qapıdan aralı keçmişdi. Zərbə də o qədər də qüvvətli alınmadı. Koçuk. Kitanovski, Salçınata çox fəaldı, həm müdafiədə, həm də hücumda yaxşı təsir başlayır. Kitanovski irəliyir, daha bir onun ötürməsi, cərbə meydancasına, Kobo Ebay'ın zərbəsi, qapı diri, təkrar zərbə, top qapıdan aralı keçdi. 12-ci dəqiqədə Səpail qola çox yaxın oldu. Kobo Ebay'ın zərbəsindən sonra qapı dirindən qayıdan top. Səbirsizlə bu epizodun təkrarını gözləyirik. Kitanovskinin oyununu bir daha qeyd edirik. Cavid Hüseynov. Geridə topu qəbul etdi. İrəliyə ötürmə. Oyundan kənar vəziyyət yoxdur. Rauf Əliyev. Rauf Əliyev qapıya zərbə indirir. Top düz qapı xətti ilə paralel olaraq keçir. Uzaq küncü nişan almağa çalışdı Rauf Əliyev. Amma iti bucaq altından bu zərbəni yerinə yetirirdi. Belə bir vəziyyətdə təbii ki, topu qapıdan keçirmək çox çətin işdir. Lilay, Rauf Əliyev üçün topu bıraxdı. Monroz, Koçuk çox hərəkətlidir. Səbail səfərdə Kəpəzə 4-0 hesabı ilə qalib gəldi. İndi Təmkin Xəlilzadə qapı qarşısında ötürməsi nedir? Qapıya zərbə Emir Balayev topu qaytarır. Təkrar zərbədə çox təhlükəli alınmışdı. Bu da... Qəbələ komandasının cavabı, bir qədər əvvəl Kubemba qapı tirinə onun zərbəsindən sonra top dəymişdi. İndi isə Qəbələ buna gözəl cavab verir. Gəlin, bu hücumu izləyək. Lalavela topu qəbul edir. Lilay. Solda Təmkin Xəlilzadə tək başına top istəyir, amma uzun ötürmə ona gəlmədi. Çox gözəl bir hücum, qapıya zərbə, Adıniyə indi qola yaxın idi, amma zərbəsi heç bundan çəkinmərəm, çox eybəcər alındı. Qəbələ komandası qış hazırlıq planını artıq müəyyənləşdirib və bu plana uyğun olaraq komanda yanvarın 6-sında Bakıda bir araya gələcək. Daha sonra ayın 13-nə dək paytaxta hazırlıqlar keçiriləcək. Bu barədə bir qədər sonra qapıya zərbə Emil Balayev topu tutur. Bundan sonra Qəbələ Antaliyaya üz tutacaq. Yanvarın 13-dən 27-sinə dək burada təlim məşq toplanışları keçiriləcək. Cavid Hüseynov. Hüseynov, Adıniyi, Təmkin Xəlilzadə, Hüseynov, Monroz, Zidanvari hərəkət, çox uğurlu alındı. Monrozun zərbəsi qapıya. Pis hücum deyildi. Maraqlı kombinasiya qurdular və ilk onda hücumu qapıya zərbə ilə tamamladılar. 33-cü dəqiqə Səbail Qəbələ maçında demək olar ki, hər şeyi görürük. Və qeyd edək ki, Azərbaycan yığmalarının baş məşqçiləri də istefaya göndərildi. Burada U21 və U20 komandalarını çalışdıran Rəşad Sadıxov, U18 komandasını çalışdıran Zaur Əşimov və U17 komandasında iş başında olan Ramin Quliyev tutduğu vəzifələrindən ayrılıblar. Qapıya zərbə və indi qapı dirinə deyən top. Beləcə
Qəbələ deyə bilərik ki, hesabı bərabərləşdirmiş oldu Kubemba'nın. O zərbəsinə layiqli bir cavab gəldi Manrozdan. Bir daha izləyək. Heç kim gözləmirdi burada qapıya zərbəni. Belə bir zərbəni əsasən də. Emil Balayev da bunu gözləmirdi. Səbailin bəxti gətirdi deyə bilərik. Səbail hücumda da ikinci zərbəsi yerinə yetirilir. Koçuk topun gerisindədir. Yevgeniy Koçuk. Ötürməsini edir. Şəhriyar Rəhimov topa yetişə bilmədi, onu qabaqladı burada Rauf Əliyev. Top Şəhriyar Rəhimovdadır. Top yenidən cərmə meydançasına gəlir. Qapıya zərbə hesab açıla bilər burada. Tam görə bilmədim. Topu Rizatoslu mu qaytardı, yoxsa müdafiəçilər? Yenidən künc zərbəsi. Yenidən topun gerisində Koçuk. Sadəcə bu dəfə top sağ deyil, sol küncdən oyuna daxil ediləcək. Ötürmə yaxın küncə. Rizatoslu səhvsizdir. Adiniyə indi çox böyük boşluqlar var Səbailin müdafiə xəttində. Rauf Əliyev top istəyir. Cavid Hüseynov topu götürüb. Cavid Hüseynov gedir. Cavid Hüseynov qapıya zərbə endirir. Top çox az bir fərqlə qapının üstündən aşaraq meydanı tərk etdi. Gözəl, baxımlı, qüvvətli bir zərbə alındı. Cavid Hüseynov da azacıq dəqiqlik çatmalı bu zərbəyə. Əks halda düşünmürəm ki, Emir Balayev belə bir çətin zərbədən sonra topu qaytara biləcəkdi. Zirə Qarabağ maçında bir qədər əvvəl qeyd elədim ki, 5-ci qol vuruldu, amma yox. Həmin qol qeydə alınmadı. Atak paradan topu almışdı, amma burada qaydanı pozdu. Sadə bir texniki səhv. Beykündə kobud oyunu. Kubemba sinəsi ilə topu qəbul edir. Kevin Kubemba! Rizatoslu! Barmaqlarının ucuyla bu aşırma zərbəsindən sonra topa toxunur və onun qapıya getməsinə əngəl olur. Manroz, Təmkin Xəlilzadə burada risk etmək olmaz, amma Təmkin həm də yaxşı bir ötürmə də əslində edə bilərdi. Top burada Lalavelaya çatmadı, amma Qəbələ komandası indi topa nəzarət edir. Lilay çox qüvvətli zərbələri var, amma Lilay burada ötürmə edir. Qapı qarşısında ötürmə və dərhal da Səbailin bir qədər əvvəlki hücumuna Qəbələnin cavabı gəlir. Burada da qonaqların bəxti gətirmədi. Cavid Hüseynov hücum davam edir. Balayev və İnqilab Məmmədov fitli səsləndirərək bildirir ki, burada hücumda olan tərəfin futbolçuları qaydanı pozmuşdular. Rauf Əliyev Maldur Jarşuya qarşı köbüd oynayır. Bax, Qəbələnin bu hücumu çox maraqlı alındı. Adeniyə 7-ci qolunu çempionatımızda vura bilərdi, alınmadı. Və İnqilab Məmmədov 1-ci hissənin sonunu bildirir. İlk hissədən sonra Topaz Premier Ligasının 14-cü turunda Səbail Qəbələ maçında qol yoxdur. Hesab 0-0-dır. Rahid Əmir Quliyev, Akşın Qurbanlı, Emil Martinov, Kevin Kubemba, Tony Kitanovski, Maldo Jarjue. Qonaq Qəbələ komandasının start heyəti belədir. Qapıda Dmitri Rizatoslu, Vaislav Stankovic, Qismət Alıyev, Rauf Əliyev, Cavid Hüseynov, James Adeniyə, Atak Kora, Lalavela, Bəhlul Mustafazadə, Steven Manroz, Təmkin Xəlilzadə və Sabian Lilay. Maraqlıdır görəsən, Zirə Qarabağ görüşündə o 5 qoldan birini Mahir Mədətə vurubmu? Bəli, vurub. Bu deməkdir ki, artıq Baqali Dabo ilə birlikdə çempionatımıza Mahir Mədətov da başlıq edir. Hər iki futbolçunun 7 qolu var. Yeri gəlmişkən Zirə Qarabağ görüşündə Dani Kintana hat-trick edib. İsmət Alıyev cərmə meydançasında ötürmə gəlib çatmır. Lilay qaydan topa yetişir və Qəbələnin hücumu bu səbəbdən də davam edir. Təhlükəli ola bilər. Manroz qapı qarşısında ötürmə. Qapıya zərbə indirilir. Emil Balayev yaxın küncə gedən zərbəni qarşısını kəsir. Təhlükəli bir hücum idi. Görək Səbail buna nə ilə cavab verəcək. Akşın Qurbanlı qayda pozulmayıb. Yox, pozulub. İnqilab Məmmədov bir qədər sanki geç, amma fitini səsləndirir. Ağır Gəncə səfəri gözləyirdi Səbailə, lakin Səbail
bu səfərdən üzü ağ qayıtdı. 4-0 hesabı ilə inamlı qələbə qazandılar. Və beləcə ölkə kubukunun tarixində ən böyük hesablı qələbələrinə imza atmış oldular Səbail futbolçuları. Bu barədə bir qədər sonra indi Qəbələ hücumda da Adıniye hər şey etdi. Sadəcə topu qapıdan keçirə bilmədi. Qapçını da artıq uzatmışdı yerə James Adıniye. Həll edici zərbəsi dəqiq olmadı. Dörddə bir final mərhələsindən etibarən isə ölkə kubukunda komandalar iki görüş keçirəcəklər. Ev və səfər oyunlarında üz-üzə gələcəklər. Bəhlul Mustafazadə. Stankovic. Cavid Hüseynov. Birinci hissədə də biz gördük ki, Təmkin Xəlilzadə hücuma qoşularkən Cavid Hüseynov onun mövqeyinə düşür. Lilay. Lalafela qapıya zərbə indirilir. Manros tərəfindən. Cavid Hüseynov. Manros. Adıniye, Manros. Rauf Əliyev. Sağda qismət alıyıb top istəyir. Rauf Əliyev qapıya zərbə uzaq məsafədən. Top qapıdan aralı keçir. Ramazanov. Koçuk. Koçuk çox gözəl bir şəkildə qismət alıyıb. Keçir Koçukun zərbəsi. Bezatosni. Topu tutmağa çalışdı, amma top ona deyərək qayıtdı, çünki zərbə çox qüvvətli idi. Təkrar zərbə Şəhrəyar Rəhmovdan gəldi, o qədər də yaxşı olmadı bu zərbə. Diqqətlər oyuna, Təmkin Xəlilzadə uzaq küncə, o qədər də yaxşı olmayan bir zərbə, qeyri-dəqiq top meydanı tərk edir. Lilay, Raid Əmir Quliyevdan topu alır, Adıniye, Asif Məmmədov, Lilay. Oyundan kar vəziyyət yoxdur. Adıniye yerlə ötürmək kimə? Və elə az qala Qəbələ komandasının futbolçularını edə bilmədiyini Səbail komandasının mərkəz müdafiəçisi Enrico Mauro edəcəkdi. Bu da son İnqilab Məmmədovun final fiti səslənir beləliklə. Səbail Qəbələ görüşündə qol yoxdur. Oyun elə başlandığı kimi də bitir.